Siz bilirsiniz ki Azerbaycan halkının sinəsində dağlar var. 1828-ci ilin dağı var. 1813-cü ilin Gülüstan müqaviləsinin, Düşmənçay müqaviləsinin dağları var Azerbaycan halkının köksündə. Azerbaycan bugün kiçik məmləkətdir. Hətta kiçik millət də deyirlər bizə. Amma klasik Azerbaycan çox əzəmətlidir, çox böyükdir. Bəzən bu biz əzəməti layiqincə qiymətləndirə bilmirik. Şah İsmail Xətai dövründə Azerbaycan olub 2 milyon 800 min kvadrat kilometr. İndi 2 milyon yoxdur. 800 min də yoxdur. İndi Azerbaycanın vurdud Sovet Azerbaycanının sayısı 86,7 min kvadrat kilometrdir. Yəni Azerbaycan 30 dəfə kiçildirib. Azerbaycan deyirlər 2 yerə parçalanıb. Yox, Azerbaycan 200 yerə parçalanıb. Rüşvətlə parçalayıb. Rüşvət akademiyası Azerbaycanı. Nakəslik, namərdlik, xəbislik, ayağından çəkmək. Bir dəfə Sabir Rüstəm Xanlıya sual verdilər ki, haçan bu fəlakətlərə, bu mənəvi sızlaşmaya son qoyulacaq? Dedi, 30 milyonluq Azerbaycan yaralanda, vahilləşəndə. Bu cırlıq, bu rüşvət, bu çirkab, bu dələduzluq, bu çəkişmə son 170 ilin məhsuludur. İmperiyanın, sümürgəçilik dövrünün məhsuludur. Sümürgəçilik aradan qalxanda, Azerbaycan dərdləri də aradan qalxacaq. Azerbaycan vahilləşəndə, bütövləşəndə bu dərdlərimiz aradan qalxacaq. Mən bu sözlərə böyük iman bəsləyirəm. İmperiya dövründə, çarlıq dövründə harda mütərəqli bir ideya doğubsa dərhal velikarusşovizmi oraya öz barmağını qoyub, oraya yasaq işarəsini qoyub. Məsələn, İslamçılıq, məsələn, Türkçülük, İslamçılığın baniləri, Türkçülüğün baniləri, bizim milli qəhrəmanımız Cavad xan, Əli bəy Hüseynzadə, Əhməd bəy Ağaoğlu, Məhəmməd Əmin Rəsulzadə, heykəli qızıldan tökülməli milli qəhrəmanımız. Harada işıq varsa, harada nur varsa, dərhal zülmət, bayquş zülməti, zülmət bayquşu kökü bulun üstünə. Ona görə biz bugün milli qəhrəmanlarımızı tanımaqda, qiymətləndirməkdə çətinlik çəkirik. Mən xatırlayıram ki, 37-ci ildə yalnız Mikail Müşrik güllələnməyib. 37-ci ildə bizim millətimizin adı güllələnib. Türk sözü güllələnib. Zahirən deyirlər ki, nə böyük şey, nə böyük fərqi var. Azərbaycanlı ya Türk. Amma dərindən düşünəndə Azərbaycanlı sözünün tarixi 37-ci ildən bəridir. Bu halda sənin olur 51 yaşın. 51 yaşlı Azərbaycan milləti daşnaq millətçiliyin qabağında duruş gətirə bilərmi? Ya başqa millətçilərin qabağında duruş gətirə bilərmi? Amma Türk anlayışı ilə sənin 6000 illik tarixin maraqlanır. Mən mübahisə edirəm Mirzə İbrahimovla. O deyir ki, xəriz, cızığından çıxma. Biz Azərbaycanlıyıq, vəssalam, qutardı getdi. Mən deyirəm ki, Mirzə İbrahimov, baxın, mən Xaqani tərcüm eləmişəm. Xaqani yazır ki, nə qılıncdan çəkinərik, nə qanlı dar ağacından, çünki türkük, ər köksümüz al qırmızı dan yeridir. Mən tərcüm eləmişəm. Nizami Gəncəvinin kitabı satışdadır indi. Sultan Səncəri yaxalayır qadın, atının cilovundan yaşayır. Deyirsən, ədalətsizsən, sən türk padişahı deyilsən. Türk olsan, sənin məmləkətində öz başlanı olmaz. Ağbirçək qadının bir şeylərini yolmazlar. Dağ kimi ucalmışdı bir zaman türk dövləti. Sarmışdı məmləkəti, ədaləti, şəfqəti. Sən yıxdın o şöhrəti, batıb getdi o atsan. Demək sən türk deyilsən, yarmaşı bir hindusa. Türk ləyaqət meyyarıdır, qəhrəmanlıq deməkdir, ədalət deməkdir nizami konsepsiyasında. Mən tərcümə eləyirəm, tərcümə eləmirəm. Oxuyuram Məhəmməd Füzulini,
bizim böyük milli şairimizi bir o sebepten Farsi lefziyle çoktur nezmi kim nezmi nazik Türkü lefziyle iken düşvar olur. Mende tövfik olsa bu düşvarı asan eylerem. Nöbehar olgaç dikenden bergi gül izhar olur. Ben okuyuram nebatini 25'çi Türkem. Ben Türk oğluyam. Ben okuyuram dahi eleşmer sabiri bir Türk gazeti verse de evleziya. Ben onu almam elime mütlaka. Çünkü Müslümanca konuşmak bana eybidir. Öz eybimizi anlarık. Ay berek Allah ne güzel canlarık. Hoşlamarız bir paran adamları, Şiiri misvani Müslümanları, neyniyilik Fatma Tükezbanları, Aniyaları, Sonyaları yanlarık. Ay berek Allah, ne güzel canlar. Ben okuyuram, dahi Hüseyin Cavidi, görürüm yazır, bir zaman işleyende Türk'ün atı, kırılardı bir ülkenin kanatı. Ben okuyuram Semed Rumi, görürüm rehbere salam şehrinde 38. ilde yazır. Bakı'nın sayrışan yıldızlarından, şadrasız boyasız Türk kızlarından. Sonra Türk sözü pozulur, onun yerine yazılır şen kızlarından, ya şerh kızlarından, ya şuh kızlarından, ya el kızlarından. Türk sözün kararlı yıllar. Ben okuyuram 83 yaşlı şehriyarı, bugün sağ salamat, canlı Nizami, canlı Fizuli. Görürüm yazır, Türk'ün dili tek sevgili, esaslı dil olmaz. Başka dili katsan, edebiyat esil olmaz. Türk diyende, senin 6000'lik tarihin olur. Biz Azerbaycan Türkleriyiz. Bundan bu başka var, Türkiye Türkleri, Kazak Türkleri, Kırgız Türkleri, Tatar Türkleri, adı değiştirilse de Bolgar Türkleri, Helep Türkleri, Uygur Türkleri, İrak Türkleri, Uyguristan Türkleri, Sibir Türkleri, Sakistan, Yakutya Türkleri, Gagavuz Türkleri. Yarım milyar Türk yaşıyor bugün dünyada. Yarım milyar Türk'ün şah budağı 30 milyonluk Azerbaycan'dı. Bu kuvvetten korkurlar. Çekilsin ölümden keder, mistika, benim heyrimedir statistika. Sen çeşme değilsen balaca sıska ey sonsuz ummanım Azerbaycan'ım. Azerbaycan'ın umman kuvvetinden, Türk'ün umman kuvvetinden korkur düşman.